Salam hörmətli idmanda 104 FM və Bakı Sportik YouTube kanalının izləyiciləri. Vətən zəfərimiz mübarək olsun. Artıq biz torpaqlarımızın 20%-nin erməni tapdağı altında olduğunu söyləməyəcəyik. Rəşadət ordumuz torpaqlarımızı yağı düşməndən geri aldı. O yüzden çıxışımı Vətən zəfəriniz mübarək olsun şuarı ilə başlamaq istəyirəm. Bizə dəstək verənlərə sonsuz təşəkkürlər. Bakı Sporting Futbol Klubu 2018-ci ildə yaradılıb. Bakı Sporting Uşaq Futbol Klubu 5-13 yaşlı uşaqları öz sıralarına cəlb edir. Digər futbol klublarından fərqimiz ondan ibarətdir ki, bizdə məşqlər ödənişsizdir. Düz eşitdir. Siz övladlarınızın futbola yazılmaq istəyirsinizsə və övladınızda futbol potensialını görürsünüzsə, o zaman Bakı Sportingə gətirə bilərsiniz. Qara Qarayev Rüstan 93 idman kompleksində bir, Masazırda isə daha bir filialımız var. Bakı Sporting Futbol Klubunun son bir ildə icraçı direktoru, Azərbaycan futboluna yaxşı tanış olan bir sima, vaxtında Qarabağda da top qovan, uğurlar qazanan Vüqar Nadirovdur. Nadirovla bərabər məşqçilər heyəti də futbolun sirlərini uşaqlara aşılayır. Yuxarıda dediyim kimi 5-13 yaşlı uşaqlar bu kluba cəlb olunur. Üzeyir Sadıqov, Elşən Məmmədov, Fərid Məmmədov, Aytac Nemətova, Bəxtiyar Gəzoyovun iştirakı ilə futbolun sirləri uşaqlara öyrədilir. Bildirə bilərəm ki, həftədə 3 dəfə olmaqla məşqlərimiz keçirilir. Həmçinin futbolun sirlərini daha da geniş şəkildə uşaqlara aşılamaq üçün individual məşqlər də keçirilir. Odur ki, siz Bakı Sporting Futbol Klubuna uşaqlarınızı tam rahatlıqla yazara bilərsiniz. Fərqimiz digər klublardan daha biri budur ki, Bakı Sporting Futbol Klubunda olan uşaqlar təhsilindən qəti şəkildə geri qalmırlar. Hansısa uşaq dərslərində 3 qiymətini alsa, yaxşı oxumasa, dərslərini axsaqlasa, o məşqlərə buraxılmayacaq. Daha bir məsələ ilə toxunum ki, məlum pandemiya ilə bağlı, yalnız AFFA-nın bayrağı altında keçiriləcək uşaq liqasında iştirak edəcək komandalar məşqlərdə iştirak edir. Onu da vurgulayım ki, 5, 6, 7, 8 və 9 yaşlı uşaqların məşqləri məlum COVID-19 ilə bağlı hələlik təxirə salınıb. Amma gedişat nəzərə alınaraq məşqlər bərpa olunacaq. AFFA-nın bayrağı altında Bakı Sporting ötən mövsümdə 2, bu mövsümdə isə daha 4 komanda ilə iştirak edəcək. Bunlar U10, U11, U12 və U13-dür. Müvafiq komandalarla, yaş qrupları ilə klubumuz yoldaşlıq maçları keçirir. Buna Azart, Sumqayıt, Naxçıvan, Sabayıl, Sabah və digər komandalar da əlavə etmək olar. Vacib bir məsələ ilə toxunum ki, Qarabağ Azərbaycanlı şuarı altında təşkil olunan uşaq turnirində Bakı Sporting uğurlu startla diqqət çəkib. Bəlkə komandamız Baku Young Boys komandasını 7-3 hesabı ilə məqlub edib. Yarışın qalibləri mükafatlandırılacaq. Komandamız növbəti oyunları keçirəcək və növbəti oyunlardakı nəticələri sizə qarşıdakı cürətlərdə məlumat verəcək. Sizlə danışan isə Bakı Sporting Futbol Komandasının mətbuat xidmətinin rəhbəri Anar Nəbidir və özümə borc bilirəm ki, bu məsələləri hesabat şəkildə, yığcam şəkildə sizə ötürüm. Klubumuz hər bir imkanlarla təmin olunur. Vurğulaya bilərəm ki, Bakı Sporting ödənişsiz olmaqla yanaşı, Bakı Sportingdə çıxış edən uşaqlara formalar, özəlliklə çempionatda iştirak edəcək uşaqlara formalar, forma dəstəri tam ödənişsiz şəkildə təqdim olunur. Masazır filialımızdakı uşaqlar isə U13 komandasını əhatə edir. Orada inanılmaz gücə potensiallar və gələcəyə parlaq olacaq şəkildə uşaqlarımız yetişir. Və bizə göstərir dəstəyə görə kütləvi informasiya vasitələrinin əməkdaşlarına öz dərin təşəkkürümü bildirirəm. Eyni zamanda Fəxri Üzv layihəsi çərçivəsində 9 Fəxri Üzvümüz də sıralarımıza qoşulub.
Onlar karateçilər Niyazi Əliyev, taekvondoçu Ayxan Tağızadə, eyni zamanda futbolçular Ruslan Abuşov, Cavid Hüseynov, Cavid İmanverdiyev, məşqçilər Nazim Süleymanov, Arif Əsədov, Şahin Dinev kimi şəxslərin adlarını çəkə bilərəm. Baku Sporting Futbol Klubunun uğurlu gələcəyinə inanaraq, hədəf ondan ibarətdir ki, ən azı 5 ilə bir neçə futbolçunu Baku Sporting Azərbaycan futboluna bəxş etməyi və onları Avropaya inteqrasiya edib uğurlarını daha da işıqlandırmaqdır. Və təbii ki, vacib burada qazanc da nəzərdə tutulub. Baku Sporting Futbol Klubunun rəhbərliyi Afxanın bayrağı altında keçiriləcək yarışlarda iştirak edəcək komandalarımızın çempion olacağı təqdirdə əla bir mükafat da verəcəyini söyləyib. Hər halda imkanlar var, şərait var və Azərbaycan futbolunu kifayət qədər yaxşı bilən Vüqar Nadirov və onun rəhbərliyi altında olan məşqçiləri hər bir sirri futbolun sirrini uşaqlara açılır. Elə bu videonu izləyəcək uşaqlar və onların valideynlərinə yaradılan imkanlardan yüksək seviyyədə yararlanmağı, verilən imkanlardan yüksək seviyyədə yararlanmağı və yalnız bir məqsədləri, hədəfləri olmalıdır. Biz hər bir imkan qarşılığında yaxşı futbolçu olmalıyıq. Təbii ki, bunun üçün də rəhbərlik hər şeyi bilir. Bu arada, siz bugün axşam saat 19:30-da İdman TV kanalı ilə Baku Sporting-ə həsr olunmuş mərkəzi xətt verilişinə baxa bilərsiniz. Verilişin qonağı Vüqar Nadirov olacaq və klubumuz haqqında geniş bir reportaj təqdim olunacaq. Məni sona qədər izlədiyinizə görə təşəkkürümü bildirir. Danışan Anar Nəbi, kamera arxasında isə Baku Sporting Futbol Klubunun mətbuat xidməti rəhbərinin köməkçisi və eyni zamanda fotoqrafı Rəsul Xalqov idi. Salamat qalın, Azərbaycan.